Avropa Birliyində qeydiyyatdan keçmiş meyvə növü böyük diqqət çəkir, bədəndəki mikrobları öldürür. Türkiyənin Avropa İttifaqı tərəfindən qeydə alınmış 21 məhsul arasında yer alan və qeydiyyatdan keçmiş yeganə nar çeşidi olan suruç narının yığımına başlanılıb. İldə təxminən 300 min ton istehsal edilən bu nar, 2015-ci ildə suruç düzünün su almasından sonra istehsalını %50 artırıb. Tarixi mənşəyinin Babil asma bağlarına aid olduğu iddia edilən suruç narı keyfiyyətini qoruyub saxlayır və Avropa Birliyində qeydiyyatı sayəsində beynəlxalq bazarlarda getdikcə daha çox tanınır. Kilosu 25 Türk lirəsinə satılan bu narlara daxildə və xaricdə xüsusilə Avropada böyük tələbat var. Türkiyənin kənd təsərrüfatı mühəndisi Mehmet Tekçə suruç narının qeydiyyatı alınmasından sonra Avropaya nar və nar şirəsi ixracına başladıqlarını bildirib. Suruç narının digər nar növlərindən nazik qabığı, iri dənələri, yüksək turşuluq dərəcəsi və turş dadı ilə fərqləndiyini vurğulayan Tekçə, xüsusilə yüksək turşuluq dərəcəsinin şəkər xəstələri üçün faydalı olduğunu və orqanizmdəki mikrobları öldürdüyünü bildirib. Nar istehsalçısı Müslüm Kaplan suruç narının tarixi əhəmiyyətinə diqqət çəkərək deyib. Bu narlar suruçda 200-300 ildir yetişir. Biz buna dəvə dişi narı da deyirik. Müslüm Kaplan həmçinin bu narın min illərdir suruç düzündə yetişdiyini və başqa yerdə bitmədiyini də bildirib.